Utindini miqrendə bir nömrə bilirdik. Möcüzələrin yaşayan insanlar var. Amma indi qripdən baxın. Məni də miqren, məndə miqren yoxdur. Bir ay idi qripdən əziyyət çəkirdim. O dərman iynə qalmadı, vurdurdum, xeyri olmadı. Amma bu dərmanı sizin sayənizdə gördüm, aldım. 2 gün onunla da qripim getdi. Allah sizdən razı olsun. Hava xoşunuz olsun. Bir dənə də göstərim. Utindi yağı propolisdir. Alanda herbafloranın olan alan. Qripi də baxın görün necə sağaldır. Burnuna tökürsüz 2-3 damcı və bunlar üzünə çəkirsiniz buradan bax mağaralara. Miqrendə, qaymaritdə, sonra bax qulaq ağrılarında, qulaqda səs küy, sonra limfalar şişəndə üzərinə çəkirsiniz qlandaların, burundan tökəndə onsuz qlandaların üzərinə gəlib tökülür. Qripdə, day daha nələr, möcüzə bitmir ki, bitmir. Allah can sağlığı versin bunu kəşf eləyib ortalığa çıxaran insanlar.